Qozru rayonunun Dondar quşusu kəndində 10 yaşlı Nərmin Quliyevanı qətlə yetirməkdə təqsirləndirilən İlkin Süleymanovun cinayət üzrə məhkəmə araşdırmaları yekunlaşmaq üzrədir. Gəncə Ağır Cinayətlər Məhkəməsində Hakim Dadaş İmanovun sədrliyi ilə keçirilən prosesdə Dövlət İttihamçısı çıxış edib. Prokuror İlkin Süleymanovun 20 il azadlıqdan məhrum edilməsini istəyib. Vəkillərə müdafiə çıxışı üçün mayın 10-unadək vaxt verilib. Proses təxirə salınıb